Salam değerli izleyiciler. Bu videoda sizlere Dövlət İmtahan Mərkəzinin test toplusundaki ədəd mövzusunun testlerini izah edeceğim. Birinci suala keçid alırıq. Hansı cümlədə ədəd vardır soruşur. A ve B variantlarında ədəd yoxdur. Baxmayaraq ki, gəl və qoy sözleri əmr ədədləri ola bilir. Ancaq ədədlər suala cavab verməz, feillər isə suala cavab verir. Gəl nə et sualına cavab verir. Kitab yerinə qoy nə et. Gördüyünüz kimi bunlar suallara cavab verir. Ona görə də bunlar feil olacaqdır. Dadə də ədad ola bildiyi halda ancaq buradakılar bağlayıcıdır. Çünki gördüyünüz kimi burada iştirak mənasını bildirir deyə bu bağlayıcı olacaqdır. Və cümlədə də təkrar olunubdur gördüyünüz kimi bağlayıcı olub. D variantında D isə ədaddır və yalnız D ədad olur və əmr ədad olur. Başqa heç bir nitqisəsi ola bilmir. Ona görə də cavabımız bu olacaqdır. Tək sözü isə yerinə görə müxtəlif 5 nitqisəsi ola bilir. Ancaq gördüyünüz kimi buradakı tək sözü özündən sonra gəldən qayıtlı feilinə aid olduğuna görə nitqisəsi olaraq zərf götürəcəyik bunu. İkinci suala keçid alırıq. Hansı cümlədə ədad vardır soruşur. Və buradakı da ki gördüyünüz kimi bağlayıcıdır. Birincisi virgül qoyulubdur. Bağlayıcılardan sonra virgül qoyulur. Ki bağlayıcısından sonra. Ondan əlavə də ki bunu belə izah etmək olar ki ki'dən əvvəl də xəbər varsa və ondan sonra da xəbər varsa demək ki o bağlayıcıdır. Bildiyimiz kimi ki bağlayıcısı ancaq mürəkkəb cümlənin tərkibində işlənə bilər və həmin mürəkkəb cümlənin komponentlərini bir-birinə bağlayar. Və buradakı nə də sual əvəzliyidir. Təzə nə xəbər var? Gördüyünüz kimi bunun yerinə cavab vermək olar bilər. Ona görə buradakı əvəzlikdir, sual əvəzliyidir. Mən ki dəyməmişəm sənin xətrinə. Gördüyünüz kimi buradakından sonra həm virgül qoyulmayıbdır, həmçinin də ki'dən qabaq xəbər yoxdur. Düzdür, ondan sonra xəbər var, ancaq ki'yə qədər başqa bir xəbər olmadığı üçün buradakı ki olacaqdır ədad. Və buradakı da tək işləmək feilinə aid deyə zərf olacaqdır. Və buradakı ki də görsənsə də amma dakidəki leksik şəkilsidir və bildiyimiz kimi ki ədatı ayrı yazılar, bitişik yazılmaz. Arzu ədatı işləmiş cümləni müəyyən edin deyir. Arzu ədatları bildiyimiz kimi kaş, barı, tək ədatlarıdır. O da Y variantındadır gördüyümüz kimi. Digərlərində isə ən qüvvətləndirici ədatdır elə dəqiqləşdirici ədaddır və burada da B variantında ümumiyyətlə ədad yoxdur. Doğrusu modal sözdür və bəli də təsdiq ədadıdır deyə bu variantda uyğun olmaz. Dördüncü suala keçid alırıq. Bu barədə heç kəsə bir söz demə ha cümləsində ha qüvvətləndirici ədaddır. Hanın qüvvətləndirici ədad olması üçün mütləq həmin cümlənin xəbəri feilin əmr şəklində olmalıdır və burada gördüyümüz kimi xəbər demə sözü feilin əmr şəklindədir, ikinci şəxsin təkindədir və ikinci şəxsin təkində də şəxs şəkilçisi qəbul etmir əmr şəkli. Və digər variantlarda da əmr ədatı yoxdur. Ona görə də keçirik 5-ci suala və burada da qoy sözü əmr ədatıdır. Qoy narazılıq olmasın. Və gördüyünüz kimi qoy heç bir suala cavab verməyibdir. Ümumiyyətlə qoy sözü ya əmr ədatı olar, ya da ki feil olar. Suala cavab verərsə feil olar. Gördüyünüz kimi burada da suala cavab vermədiyinə görə əmr ədatı olacaqdır. Arzu ədatı yuxarıda qeyd etdiyimiz kimi kaş, barı, təki, arı, gərək sözləridir. O da burada olduğu üçün cavabımız A olacaqdır. 7-ci sualda da biri ədaddır soruşur. Əgər bağlayıcıdır, gəh da bölüşdürmə bağlayıcısıdır, həm iştirak bağlayıcısıdır, bəs isə sual ədatıdır. Hər isə
təyin əvəzliyidir deyə bu varianta çıxırıq. Yenə də biri ədaddır soruşur, lakin qarşılaşdırma bağlayıcısıdır. İlə yerinə görə həm bağlayıcı, həm qoşma ola bilir. Çünki bağlayıcı olur, hərgah bağlayıcıdır. Çünki səbəb bağlayıcı, hərgah isə şərt bağlayıcıdır. Və məgər də sual ədatıdır deyə cavabımız bu olacaqdır. Nümunədə ədatın hansı məna növü işlənibdir? Eyni vardan var olmuşuq. Sən gümüşsən, mən tunçmuyam. Və burada gördüyünüz kimi mu var və mı, mi, mu, müdəki sual ədatıdır. Və sözün içərisində bitişi şəkildə yazılıb deyə biraz gözə görükmür. Ancaq burada daha dəqiq baxanda bunun ədat olduğu görsənir və ona görə də cavab olaraq A-nı yazacaq. Hansı cümlədə ədat işlənməyib soruşur? Yığıncağa qonşu məktəbdən də gələnlər vardı və buradakı dadə də gördüyünüz kimi iştirak mənasını ifadə edir deyə buradakı bağlayıcı olacaqdır. Daya mən də bir kəlmə deyim də işlənməyib deyirsə, cavabımız A olacaqdır. Digər variantlarda isə mən də bağlayıcı olduğu halda buradakı deyim də bu iştirak bildirmir. Ona görə də buradakı də ədat olacaqdır. Təki həmişə sən gələsən, buradakı təki arzu ədatıdır. Məgər sual ədatıdır. Və sonda gələn mi də yenə sual ədatıdır. Bir qayaya söykənmişəm, deyirəm kaş, kaş arzu ədatı. Bax isə əmr ədatıdır və deməli altından xətt çəkilmiş sözlər ədat olacaqdır. Cümlələrdən birində tək sözü ədat kimi işlənmişdir deyir. Videonun əvvəlində də qeyd etdim ki, tək sözün 5 müxtəlif nitq səsi ola bilir. Elə bu videonun altında linkini paylaşacağım. Həmin izah etmişəm o 5 nitq, müxtəlif nitq səsi olmasını. Oradan istəsəz dinləyə bilərsiniz. Burada bircə ilə əvəz eləyək. Əgər bircə ilə əvəz eləyə bilirsə, demək ki, tək sözü ədat kimi işlənə bilər. Bircə o bu işi bacara bilərdi. Gördüyünüz kimi bircə qoya bilirik, deməli A olacaqdır cavabımız. Və buradakı tək qalmaq, necə qalmaq, gördüyünüz kimi özündən gələn sonra feylə aid olubdur deyə zərf olacaqdır. Tək övladıdır, ismə aid olduğu üçün sifət olacaqdır burada. Tək getmişdir, getmək feylinə aid deyə zərf. Və sözə bitişik, o cümlədən kiminlə əvəz edə bildiyimiz üçün qoşma olacaq buradakı da. Sözə bitişik yazılan ədatları müəyyən edin soruşur. Sözə bitişik yazılması üçün şəkilçi formasında olanlardır ki, sana sənə biri 5, biri də mı üstü 4 olandır ki, bunlar bitişik yazılır, onlar da buradadır. Digərləri sözdən ayrı yazılır. Əmr ədatının olmadığı variantı soruşur. A variantında di əmr ədatıdır. B variantında olmadığı üçün elə B variantıdır. Bax əmr ədatıdır. Qoy əmr ədatıdır. Və ha da yenə əmr ədatıdır. Gördüyünüz kimi hər variantda ən azı bir dənə əmr ədatı işlənmişdir. Yeganə işlənməyən variant isə B variantıdır. Yenə ədatın işlənmədiyi variantı soruşur. Həyat sevincin qədər əzabın da şirindir. Buradakı da iştirak mənasını bildirdiyi üçün bağlayıcıdır. Ona görə də cavabımız A olacaqdır. Ancaq buradakı ki ədatdır, çünki özünə qədər xəbər yoxdur deyə bu olacaq ədat. Daya mən də bir kəlmə deyim də və buradakı də bağlayıcı olduğu halda buradakı də ədatdır. Ona görə bu variantı çıxırıq. Məgər sual ədatıdır və ha da ki qüvvətləndirici əmr ədatıdır. Əmr ədatı olduğuna görə də bu variantda çıxırıq. Bəli təsdiq bildirən ədatdır. Ümumiyyətlə bəli və hə iki dənə ədat var ki, bunlar təsdiq bildirir. Ona görə də cavabımız C olacaqdır burada.
Düz sözünün edat kimi işlenmesini soruşur. Düz sözü edat kimi gerek heç bir suala cevap vermesin. Burada düzmək feilidir. Gördüğünüz gibi süfrənin üstüne düz nə et sualına cevap verir. Buradaki feildir. Bu düz al-alvan çiçəklər və qıpqırmızı lalələrlə örtülmüşdür. Burada məkan anlayışı bildirdiyi üçün isimdir. Gördüyünüz düz yol və burada da özündən sonra gələn ismə aid olduğuna görə buradakı da sifətdir. Balaca Səid bütün sözləri düz yazmışdı. Burada da özündən sonra gələn feilə aid deyə zərf hesab olunacaqdır. Süsən görüşə düz vaxtında gəldi. Gördüyünüz kimi burada düz sözü heç bir suala cavab vermədiyi üçün ədat olacaqdır. Məgər sual ədatıdır. Ona görə də cavabımız burada ədat olacaqdır. Və yalnız sözü ancaq sözünə əvəz eləyə biliriksə, demək ki, o da ədat olacaqdır. Çatışmır bu dənizin ancaq bəyaz gəmisi. Gördüyünüz kimi ancaqını əvəz eləyə bildik. Demək ki, bu ədat olacaqdır. Ədatın mənə növlərini soruşur bizdən. Di, əmir ədatıdır. Və qayıt ha, buradakı da ha da əmir ədatıdır. Çünki gördüyünüz kimi cümlənin xəbəri feilin əmir şəklindədir. Və ona görə də cavabımız D olacaqdır. Yenə bizdən ədatın növlərini istəyir, məna növlərini. Bəs sual ədatıdır. Və məgər də sual ədatıdır. Bilərmi sözündəki mi də sual ədatıdır. Və ona görə də cavabımız sual və sual variantları olacaqdır. Altına xətt çəkilmiş sözlərdən biri ədat deyil. Əgər biz ancaq sözünü amma ilə əvəz eləyə biliriksə, demək ki, bu bağlayıcı olacaqdır. Gördüyüm, amma tanıya bilmədim. Gördüyünüz kimi buradakı ancağı amma ilə əvəz eləyə bildiyimiz üçün bu olacaqdır bağlayıcı. Bir ay tamam oldu, düz bir ay bir gün. Gördüyünüz kimi burada düz sözü heç bir suala cavab vermədiyi üçün ədatdır. Və buradakı qoy da heç bir suala cavab vermədiyi üçün yenə ədat olacaqdır. Və burada amma qoya bilmədiyimiz üçün ədat olur. Və gördüyünüz kimi bunu yalnız əvəz eləyə bilirik. Məşədi Haşım düz yarım saat danışdı və burada da düz sözü heç bir suala cavab vermədiyi üçün ədat hesab olunur. Altına xətt çəkilmiş sözlərdən biri ədat deyil deyir. Və burada da hər iki qoy sözləri suala cavab vermir deyə bunların ikisi də olacaqdır ədat. Necə gözəl havadır və gördüyünüz kimi buradakı gecə də sözü, necə sözü də suala cavab vermir və bunu digər bir ədatla da əvəz eləyə bilərik. Nə gözəl havadır, gördüyünüz kimi bu olacaqdır ədat. Nizamiyə bax, Füzuliyə bax. Burada məcazi mənada da olsa bunların hər ikisi, bu iki baxların ikisi də feil olacaqdır. Ona görə də cavab dedi. Altına xətt çəkilmiş nümunələrdən biri ədatdır. Dadə ədatı o zaman ədat olur ki, mütləq birinci şərt odur ki, bitişik yazılmasın. Və bunlar da burada bitişi yazıldığı üçün bu variantları çıxırıq. Qaldı iki variant. Və burada da Nəriman da bu məsələdən xəbərdadır. Gördüyünüz kimi bu iştirak mənasını ifadə edir. Bunu məsələn artıra bilərsiniz. Nəriman da, Əhməd də, Məmməd də bu məsələdən xəbərdardır. Ona görə də bu olacaqdır bağlayıcı. Ancaq görürsən də ki, də isə buradakı iştirak mənasını ifadə etmir. Ona görə də olacaqdır ədat. Cərgələrin birində ədatın məna növləri verilmişdir. Birləşdirmə, bölüşdürmə və digərləri olacaqdır bağlayıcının növləri. Bunlar isə modal sözlərin növləridir.
Ve bunlar ise edattır. Bu koşmadır. Bunlar ise nidanın növləridir. Kinin ədat kimi işlənməsi üçün biz gərək dedik ki, ona qədər xəbər olmasın. Gördüyünüz kimi bilirəm bir xəbər və burada da yenə bir xəbər var. İki xəbərin ortasında işlənibsə, demək ki, bu bağlayıcıdır. Eyni qayda ilə deyib bir xəbər və qoyma yenə bir xəbər. İki xəbərlərin arasında gəldiyi üçün bağlayıcıdır. Ancaq buradaki ki-dən qabaq xəbər gəlmədiyi üçün buradakı ədat olacaqdır. Bax, burada da yaşa xəbərdir, utanmayasan xəbərdir, boşalsan xəbərdir, danış xəbərdir. İki xəbərin arasında gəlirsə bunlar olacaqdır bağlayıcı. Onu da qeyd edeyim ki, əgər cümlənin sonunda da gəlsə, o zaman da ədat olacaqdır. Çünki ondan sonra xəbər gəlməyibdir anlayışına görə. Yenə də ədat kimi işlənən variant soruşur bizdən. Danış xəbər, utanmayasan xəbər, deyib xəbər, sayarlar xəbər, unutma xəbər, var yenə xəbər. Və buradakı da daki leksik şəkildə sifət düzəldəndir deyə, deməli cavabımız budur. Yox, işlənibdir, üzrünü sayın. Bu sifət düzəldəndir, ona görə bu variant çıxır. Bu üç isə bağlayıcıdır deyə və buradaki değildin xəbər olsa da belə değildin xəbər olsa da ki-dən qabaq xəbər olmadığına görə buradaki ki ədat olacaq. Bizim de kinin ədat olduğunu soruşurdu. Cümlələrdən birinde təkcə sözü ədat kimi işlədilmişdir. Bir cənin əvəz eləməyə çalışaq. Hamı gedib təkcə qalmışam. Gördüyünüz kimi burada təkcə qalmaq sözünə aid deyə zərf olacaqdır. Mən bu dərdi təkcə çəkmişəm. Yalnız çəkmişəm. Gördüyünüz kimi özündən sonra gələn feilə aid deyə bu da zərf olacaqdır. Uşaq təkcə dayanıb. Necə dayanıb? Dayanmaq feilinə aid deyə yalnız dayanıb mənasında olduğu üçün yenə zərfdir. Müharibədən əvvəl də təkcə yaşayırdı, yalnız yaşayırdı. Nə tərzdə yaşayırdı. Bu da zərf olacaqdır. Məncə, bircə xampəri vaxtına gəlir. Gördüyünüz kimi, bircə ilə əvəz eləyə bildiyim, bu da olacaqdır ədat. Həmin qaydanı bu suala da tətbiq edirik. Burada da gördüyünüz kimi, yalnız mənasını ifadə edir. Yalnız çinarın kölgəsində pürrəngi çay içir. Yəni, pürrəngi çayı təkcə yalnız mənasında yalnız içirmiş. Ona görə buradakı suala cavab verdiyi üçün olacaqdır zərf. Bircə sən yoxsan əzizim gözləyir. Gördüyünüz kimi bunu isə bircənin əvəz eləyə bildim deyə ədat olacaqdır. Təkcə oturmuşdu feilinə aiddir burada. Təkcə yaşayırdı feilinə aiddir. Təkcə dayanmışdır feilinə aiddir. Gördüyünüz kimi digər variantlarda da feillərə aid olduğu üçün hər bir olacaqdır zərf. Ona görə də bu variantlarda çıxırıq, qalır bir variantı. Yenə də həmin şərtlə baxırız. Mən sahədə təkcə işləyirdim, yalnız işləyirdim. Bu zərf olacaqdır. Güllərin arasında bircə qızıl gül yox idi. Gördüyünüz kimi bunu da bircənin əvəz eləyə bildim deyə olacaqdır ədat. Xalam evdə təkcə oturmuşdu, yalnız oturmuşdu. Zərf olacaqdır. Yalnız qərar verməyi xoşlamırdı və yalnız dayanın. Təkcə dayanın. Gördüyünüz kimi bunlar da suala cavab verdiyi üçün olacaq da bunlar da zərf.